Dnepropetrovsk vilayətinin Nikopol şəhəri yenidən raket hücumuna məruz qalıb. Vilayət hərbi administrasiyasının verdiyi məlumata görə şəhərdə bir neçə yaşayış evinə, o cümlədən çox mərtəbəli binalara, elektrik xətlərinə, avtomobillərə və təsərrüfat obyektlərinə ziyan dəyib. Xəsarət alanların olmadığı bildirilir. Nikopol bir gün əvvəl də Rusiya qoşunları tərəfindən atəşə tutulmuşdu. 20 çox mərtəbəli bina və fərdi ev, onlarla təsərrüfat müəssisəsi, qaz və elektrik xətləri zədələnmişdi. Ukrayna prezidenti Volodymyr Zelenski ölkəsinin hava zərbələrindən qorunmasına yardım etməsi üçün növbəti dəfə qərb ölkələrinə müraciət edib. Dövlət başçısı bəyan edib ki, yalnız Ukrayna səmasının tam mühafizəsi Ukrayna və Avropanı münaqişənin eskalasiyasından qoruyacaq və Rusiyanı müharibəni həqiqətən də dayandırmağa məcbur edəcək. Növbəti video müraciəti zamanı dövlət başçısı Ukraynanın enerji infrastrukturuna zərbələrin də fəsadları barədə məlumat verib. O, 10 milyondan çox insanın elektrik enerjisiz qaldığını bildirib. Zelenski növbəti raket hücumunun fəsadlarının aradan qaldırılması üçün tədbirlər görüldüyünü, ən ağır vəziyyətin Vinitsa, Odessa, Sumi vilayətləri eləcə də Kiyevdə müşahidə olunduğunu qeyd edib. Yeri gəlmişkən, Avropa İttifaqı da Ukraynanın enerji obyektlərinə hücumlarla bağlı narahatlığını ifadə edib. Winter is almost here and this is now our... Qurumun böhranların idarə olunması üzrə komissarı Yanis Lenarçiç Ukraynanın enerji infrastrukturuna dəyən ziyanın kritik həddə yaxınlaşdığını bildirib. Komissar qeyd edib ki, Avropa İttifaqı Ukraynanın enerji təchizatının təmin olunması istiqamətində durmadan çalışır. Fərdi Abbasova, Rauf Məmmədov, ASTV Xəbər.